Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyası. Azərbaycanın böyük vətən müharibəsi cəbhələrində həlak olan 200 min şanlı oğullarından birinə həsr olunur. Mən sizi dünyalar qədər sevirdim. Sinar müəllifi Ramiz Fətəliyev, quruluşu rejissor Rasim İsmailov, quruluşu operator Valeri Kərimov, quruluşu rəssam Nadir Zeynalov, bəstəkar Akşın Əlizadə, səs operatoru Kamal Seydov. Çəkilişlərdə Belarusiya və Zaqafqaziya hərbi dairələrinin qoşunları iştirak ediblər. General Həzəslanov rolunda Ramiz Novruzov. İkinci il Stalingrad ətrafında. Mən 17-yəm. Mən 17-yəm. Düşməni görürəm. Döyüşə hazır olun. Məsafə saxlayın. Maşınlara xəbər çatdırın. Baş şəklində düzlənin. İrəlidə Batyakovun batalyonudur. Sür başa! Tez! Mən 17-yəm. Zirehdəşənləri işə salın. Hədəfləri atəşi 700 metrdən uzağa atmamalı. Qorxma, Vasil. Ancaq başlayanda çətin olur. Sola, sola paşa, yaxşı, qısa, ataş! Aferin, Vasya! Siftə ilə təbrik edirəm, yoldaş komandir. Təpədə görünən kimi vur. Oldu. Başov! Arkimenko, ayrılın, soldan gir. Onların topları var. Ateş nöqtəsini susturun. Oldu ateş nöqtəsi susturulsun. Borya, bataryanı görürsən? Görürəm. Təpədək tam sürətlə, sonra düz üstünə cum. Qəlpələnən bomba və pulemyotla. Bora, əz omurdarları, əz! 17-ci, 17-ci, döyüşə girdik, hər şey qaydasındadır. Bateriyanı əzdik. Qıçkovsa, topu da qaçırtdı. Aferin! Paşa, yanan tankı tüsüzü altında dayan. Bu elə bilsinlər ki, yanırı. Topu sağa çevir. Zirehdəşənlə ateş! Fərsiz. Evi yox, Vasiyo, qanın qaralmasın. Olur da.
İreli paşa, ireli! Kiminleyem? Sakin, sakin. O öyle bir olsunlanıp. Üzü vurmak olmayacak. Yargana paşa, dolanıp geçer. Görürsünüz, o da 17'di. Damşını kesin. Ateş! İki koçun başı bir kazanda kaynamaz. Ne dediniz? Derem ki 17 olabilmez. Almanlar sağ cinahtan yakınlaşırlar. Doldur. Ateş! Kullenin altına cehet! Cehet! Ordu karargahına haber verin ki Almanlar Naginsk Hutor'un yanında müdafiyeni yarıblar. Hayş edirem ateşi 41. kvadratta merkezleştirin. Oldu. Batkur'un yere yat. Hayatından bezmişsin. Ehtiyatla. Sanitar çağırın. On yettinci! Sakala uyandırdılar! Yanıram, heyet helak oldu. Alov silah kutusuna çatır. On yettinci! Ben hücuma geçirem. Aslan okçular teslim olmur. Yoldaş Batpalkovnik, size ne oldu? Hiç. Sakalov. Kuznetsov! Sakalov sıradan çıktı. Onu Karabuçka evez eleyebilir. Cevap ver. Eşlidirem. Yoldaş Batpokovnik. Sadece Sakalov'la ben muharibenin evvelinden bir yerde dövüşmüşüm. Karabuçka ütesinden gelir. Sabadlı dövüşür. Namı sıradan çıksın. Yaralıları götürün. Celt. Tez olun uşaklar. Kim icaza verdi? General? Yok, ben... Vehnikumsku deyirəm, Vehnikumsku. Demeli çattırmak lazımdı. Ne? Onlar indi sizi orada ördeyezden kim ezecekler? Ne? Yok, eşitmirem. Stansiya? Sağ cinahın yarıldığı bir zamanda axı stansiya neyimize gerekti? Çekil general! Kuvveleri topluyun. Hutor ise sana bağışlamayacağım. Nezere al. Yoldaş komandir, geri çekilme emri aldık. Başa düşmedin. Sağdan müdafiye yarılıp bizi muhasireye alırlar. Hamıya! Dövüşe hazırlaşın. Sen hara sokulursan geriye. 17. Beni ne geçirirsiniz? Tehce işitmirem, hem de görürüm. Benim kimi eleyin. Mesafe 100'dür, korkulu işe girişme. Ateş ile yolumuzu keseceğiz. Verkukumsk'ını alıp la. Yoldaş komandir,
Geri çekilme emri verilip 18-19. Kvadrata. Hamı dövüşe hazırlaşsın. Hani o 18-19 ha? Matyuşun yanır. Dayan! Dayan! Bura Matyuşun! Benim yanıma! Siz neymiş yoldaş komandir? Hansı hisseler muhasıraya düşür? Patpolkovnik Aslanov'un 55. tank alayı ve Patpolkovnik Skirtladze'nin 137. piyade alayı yoldaş ordu komandanı. Kömeylemeye çalıştınız? Çalıştık. Elaka saklıyırsınız? Yok. Təəssüf ki, rabitə kəsilib. Köhnəlib. Bir günə xəritə köhnəldi. Həzi. Bax, burdadılar. Görürsən, burada da olardı. Bax, burada da. Biz de buradayıq. Bu kvadratda. Həh, elədir. Sabah səhərdən bizi yeməyə başlayacaqlar. Həm, bax belə. Əmirəm. Hə? Axı bu Verxni Kumsk balacadır. Orada onların tank diviziyası ve ağır topları var. Xutor da balacadır. Ne olsun ki? Xutorsa balacadır, balaca. Bilirəm ki balacadır, hələ böyüməyib. Axı nəyə sevinirsən? Ümumiyyətlə deyirəm, Xutor balacadır. Anladım. Xutor balacadır. Onlar ora necə yerləşiblər? Necə olub ki, bu heç mənim ağlıma da gəlməyib. Bijo, sən dahisən. Sən dahi. Əmirə. Kimdir orada səs-küy salan? Günahkarım. İşlər qaydasındadır, yoldaş komandir. Bir dilimiz var. Onu bura gətir. Biraz sındırmışıq onu. Deyir ki, əsas qüvvələri xuturun arxasındakı düzəndədir. Aldatmır ki. Heç şığızı görməyim. Lap qorxaqdır, qorxuram o məsələ. Demək belə. Komissarı, bütün komandirləri, hamını bura. Oldu. Bura bak, Bico. Sənin kəşfiyyatçın lab cani kimi danışır. Elə canidir de, onu cərimə batalyonundan götürmüşəm. Başa düştüm altıncı. 17. 17. Ben 8. Desant götürmüşüm. Ameliyata hazırım. 17. 17. Ben 23. Körpü arasında mevkiimi tutmuşum. Anladım. Hamıya. İşareni gözleyin. İrəli. Ardımdır uşaqlar. Thank you.
galibiyeti susturan. Kolye payını verdi. Tanıyırsan. Kolye Muzi, piyadadandır. Yadma salarsan, bildin? Bu da sana Schwarz'ın Teufel. Bu ne demeydi? Kara şeytanlar, bizim hakkımızdadır. Sağa paşa, ezoları! Aklın bazı! Kalbi yap! Lasst euch nicht tot schießen! Hedet euch! Hunskutre geri alındı yoldaş komandan. Düzdü yoldaş komandan. 55. tank ve 137. piyada alayları. Atmışam yoldaş komandan. Ne var hamısını atmışam. Yo, vurmazlar yoldaş komandan. İndi daha vurmazlar. He, senin için çetindir azizim. Eybi yok yoldaş podpolkovnik. Onu bir defeli yakardırak. Sizin harita. Yanıp. Gör ne güne düşüb. Çıkar da o zibili oradan. Doldu. Komandir hattıdır yoldaş podpolkovnik. Aha. Bəli, yoldaş general. Çox sağ olun. Hə, çəkildik, ancaq irəliyə. Sizi gözləyirik. Bambuk, bambuk, mən ağca qaynam. Bambuk, bambuk, mən ağca qaynam. Bambuk, ağca qayna cavab verin. Ağca qayna cavab verin. Ağca qayna cavab verin. Bambuk, bambuk, qəbul. Ooo! Schwarzenteufels! Bu kimdir? Məncə, 6. tank brigadasının komandiridir. Polkovnik von Harditz. Doğrudan? Əminəm. Deyirlər, Führerin canciyərlərindəndir. Emirem! Ne olup sana? Bici o! Yaralanmışım. Ama kar değilim. Kışkırma. Leytenant Akimov, avtomatçıları götürüp signal gözleyin. Ne oldu? Yemediler ki bizi. Yemediler. Bacarmadılar. Bütün brigada buradadır ki. Bəli, qəfil gəlmək görün nə deməkdir. Hə, indi Paul tamam məhv olacaq. Artıq kömək gözləməli yeri yoxdur. Deməli, irəli çəkilmə ifadəsini siz uydurmusunuz? Təsadüfən alındı yoldaş komandan. Mən axı rus deyiləm. Gərək gəlməyin, podpolkovnik. Siz... Və podpolkovnik Skirtiladze Sovet İtfaqı qəhrəmanı adına təqdim olunmuşsunuz. Təbrik edirəm. Sovet İtfaqına xidmət edirəm.
Selam yoldaş aslanlıkçılar. Selam yoldaş ordu komandiri. Ya. Farkı yoktu. Demek sağ salamazsa. Mektup yazmağı hoşlamıram. Lida. İlahi, bu vaxta qədər haradaydın? Moskva, yanvar, 1945-ci il. Dost, kibritin var? Yoktur. Kardeş, kibritin olmaz. Çeken değilim. Bəxte bir bak, yarım saatte kibrit tapa bilmirəm. Kimi gözləyirsən? Neyine gerekti? Kibritin var? Ne cesaretle belə danışırsan, ha? Bilirsən buna görə sənə ne olabilir? Özüm de bilmirəm ne olar. Çok pis olar. Bir dəqiqə dayan. Aya, haradaydın, ha? Kinodaydım. Sağ ol. Şalvar sıkmadı ki sen, ha? Benim şalvarım sana dar olmadı ki. Sesin dəhlizin o başında eşidilir. Haberin var? Kışkırmasan bunlardan heç ne koparmak olmaz. Kulak az! Ben senden karpuz marpuz istemiyorum. Buru xayş eləyirəm. Boru! Neçə düğümlünün burana dəxli var? Orada her şey yazılıb. İş tökülüb qalıb, cemaat dayanıb, neft getmir. Müharibə isə öz aramızdır, hələ qurtarmayıb, cəfə nef gözləyir. Tut şalvarını. Buna görə heç bilirsən nə olar? Şalvarını çıxara bilərlər. Bayşakov? Bayşakova mən özüm deyərəm. Gedib deyərəm, hamısını deyərəm. Hə, hə də qorxudur. Əsil hə də qorxu. Hə? Ama bu başqa məsələ. Əlbəttə. Əlbəttə olacaq. Ne var? Yarım saatten sonra. Eşittin? Eşittim. İşler ona göre düzeldi ki. Kışkırırdım. Bugün yola düşürsen? Akşam saat 10'da. Sana bir mektup vereceğim. Kutuya atarsan. Lənkarana? Bakıdan dostlarımla yollasalar. Böyle daha tez çatır. Çok sağ ol. Bugün hesablamışam. Düz 4 il 10 aydı ki mülkü paltar giymirəm. Bəs əhvalı necə oldu? Elə bil özüm deyiləm. Bəs çay içmirsən? Özüm dəmləmişəm. Lənkəran çaydı? Mürəbbənin də dadına bax. Bəsdir. Doyunca ye. Tut mürəbbəsi. Qaynanam pişirib. Adın nedir? Fuat. Kimin oğlusun? Yakup'un. Yakup'un.
Yəqin musiqiçi olacaqsan. Bəli, mən sitacir. Bəs sən? Həkim. Bəs sən? Nədir? Yaxşı. Danışa bilmirsən? Bilirəm. Onda cavab ver. Yaxşı deyil bala. Canan Mehmandarov soruşanda cavab vermək lazımdır. O hələ özü də bilmir nəçə olacaq. Yox, bilir. Demək istəmir. Gözlərindən görürəm. Elə deyil? Hə. Adın nədir? Həzi Aslanov. Həzi Aslanov. Bu oğlanda nəsə var. Mənim sözlərimi yadda saxlayın. Atı saxla, mən onun üstünə atılmaq istəyirəm. Ay, yıxıldı. Yum ağzını, üzəngini niyə buraxdın? Qorxdum ki, məni vurar. Qorxma, heç nə eləməz. Həzi, ayıb deyil. Ayıb? Ayıb niyə? Ona görə ki, axmaq iş tutmaq ayıbdır. Atanız belə deyərdi. Qəribə adamsan, bazar günü niyə gəlmirsən? Sabah gəl. Nədir, başa düşmədin? At oradadır. At oradadır, at. Gəl, indi sənə yaxşı at göstərərəm. Gəl, gedək, bax. Ümumiyyətlə icazə verilmir. Yaxşı, gedək. Hə? Necədir? At. Xoşuna gəlir? Olmaz. Əvvəl daxil ol, sonra dırmaş. 5 dəqiqə 14 saniyə. Bu kimdir? Həzi Aslanov, yoldaş briqada komandiri. Ən yaxşı kursantımız. 3 dəqiqə 58 saniyə. Təbrik edirəm. Təbrik edirəm. Lənkəranlısan? Bəli. Təhsilinizi davam eləmək üçün sizi Leningrada göndərilir. Həm yerlimə görə şahidəm. Yoldaş briqada komandiri, mən 7 yaşında olanda siz məndən soruşdunuz ki, nəçi olmaq istəyirəm. Doğrudan? Ola bilər. Bəs siz nə cavab verdiniz? Mən cavab vermədim. Ha. Yadıma düşdü. Bəs onda niyə cavab vermədiniz? Çünki general olmaq istəyirdim. Kibriti götürə bilərəm. Hə, əlbəttə. İcazə verin, müraciət edim, yoldaş general mayor. General Pribilov göndərir. Elədir, yoldaş general mayor. Getdik. Çəkə bilərsiniz. Rəhbərliyin yanında icazə verirmi, yoldaş general mayor? Çəkin. Sağ olun, yoldaş general mayor. Ay, səni. Ə,
Eşittiniz? Bugün Varşova azat edilip. Tezliyle Berlin'de olacak. Lap tezliyle. Ama evvelce Kurlyant gruplaşmasıyla kurtarmak lazımdı. Mesele bundadır. Sizinle meslekleşmeyi istiyorum. Tabii ki ümumi planda şerait bize aydındı. Lakin bana sizin fikriniz maraqlıdır. Ön cephenin adamı kimi. Ona göre de sizi hamıdan 10 dakika qabaq davet eləmişim. İşlerim. Görürsünüz. Cəbhədə sizin sahəniz gözlənilmədən bizim üçün ən qaynar nöqtə oldu. Hitlerçilər qüvvələrini yenidən cəmləyir. Onlar zərbə hazırlayırlar. Nəyə arxayındılar? Orada tankların birdən meydana bıraxılması üçün ideal şərait var. Yollar çox gözəl, çətin keçidlər demək olar ki, yoxdur. Biz qoşunlarımızı ora keçirənədək, onlar arxa cəhbəmizin dərinliklərinə soxulmağa ümid edirlər. İlk növbədə tanklarla. Aydındır. Birdən müdafiəmizi yarsalar? Yara bilməzlər. Şübhəm yoxdur. Amma onlar böyük arxayınçılıqla General Harvitz'i ora göndəriblər. Harvitz'i? Nədir, köhnə tanışındı? Onunla mənim öz hesabım var. Stalingrad ətrafında o aradan çıxdı. Onun tankları Paulsun ordusuna yetişməyə can atırdılar. Sonra biz onunla Kursk qurşağında rastlaşdıq. Üçüncü dəfəsə Dnepr-i keçəndə. Ha, tülkü kimi ilə gəldi. Sizin deyəsən 36 yaşınız var. 34. 34. Yoldaşları dəvət edin. Harvitz, yenə də Harvitz. Səkkizinci tank diviziyası, sonra 12-ci tank brigadası, belə 18-ci tank diviziyası yox, belə, Mex korpus, budur, 35-ci qvardiyacı tank brigadası. Başlayın, siz necə dediniz? Karobuçka. Karobuçka. Harada kaldı bu karobuçka? O karobuçka Gogol'undu. Bizim karobuçka ise kapitandır. En yaşlı tankçılardan biri. Özür istəyirəm. Biz deyəsən onun təltif materialını itirmişik. Yəni kim? Siz təltif şöbəsi adından danışırsınız, yoxsa öz adınızdan? Başlayın, öz adımdan. Bu mənim təqsirimdir. Kapitan Karobuçka, düşmənin yandırdığı evdə 11 nəfər qadını və uşağı alovun içindən çıxarıb, 11 insan həyatını xilas eləyib. Sizsə mayor, oturmuşsuz isti yerdə. Hələ də narazılıq eləyirsiniz. Mən elə demədim, yoldaş general. Və sonda niyə hər dəfə üz gözünüzü turşudursunuz? Böyrəklərim, yoldaş general. Böyrəklərim xəstədir. Bağışlayın. Əyləşin, yoldaş mayor. Gəlin, fikirləşək ki, sizin bu səhvinizi necə düzəldək?
İsteyirsiniz. Sağ olun. Kofe isterdim. Kofemiz yoktu. Uzağa? Ön cepheye. Ve siz? Aydındır. Uğurlar. Size de. Kapitan Karobuçka. Ben. Yanıma. Oldu. Elgava, 1945. yıl. Yoldaş General Mayor, Kapitan Karobuçka sizin emrinizle gelip. Komandanlık adından ve şahsen öz adımdan size vatanın mükafatını, Kırmızı Ulduz Ordenini təqdim edirəm. Təbrik edirəm. Təqdimatın bir qədər yubandığına görə isə üzr istəyirəm. Sağ olun, yoldaş general. Sovet İttifaqına xidmət edirəm. Vəziyyət indi belədir. Biz Elgovanı, Tukomski, Şauliyayı alandan sonra onlar Kurlandiyada qüvvələrini bir yerə toplayırlar. Hardan? Bəs bu buğda ne üçündür? Onların orada iki ordusu var, 16. ve 18. Üstüne gel senin hemkarların tank korpusu. Bir sözle vagon ve arabacık. Bir noktaya yönelmiş zərbə hazırlayırlar. Axı başka çıkış yolları yoktu. Şərqi Prusiya yolu bağladı, Riga körfəsinə de. Belə ki yalnız bir tərəfdən keçə bilərlər. Onları kim bırakar? Aydındır ki heç kəs. Amma döyüşmək lazım gələcək. Artıq itkilər. Sənin briqadanı ağır tank alayı ilə və iki piyada motobatalyonla möhkənlətmişik. Artıq heç nə verməyəcəm. Artıq lazım da deyil. Oho. Sənin üçün bir sürpriz də var. Harvis yenə peyda olub. Harvis? Vay, qorxdum. Bəs də görək. Onu beş parmağın kimi tanıyırsan. Bu yaxşıdır. Nəzərə al ki, o da səni elə tanıyır. Bu pisdir. Budur onun tankları. Belə ki, gözlə. Ne neysin? Gözləyirəm də. Mən də gözləyirəm. Sənin böyüyüb yaşad olmağını. Uşaqlıqda hansı oyunları xoşlayırdın? At çapmağı xoşlayırdım. Bilirsən, bizdə nə atlar var? Moskvada vəziyyət necədir? Yaxşıdır. Çox yaxşı. Müharibə hiss olunmur. Bu əladır. Yatmışsın Kolya? Yoldaş komandir, sükan arkasında ne vaxt yatmışım? Heç vaxt, gettik. Günahkarım yoldaş komandir. Ne de günahkarsın? Yuxuya gittiğime göre. Mənfi 2. Yalan dediğime göre. Müsbət 5. Tərpən görüm. Bağışlayın. Deyirəm getdik. Ha. Ha, Harvis möhkəm adamdır. Thank you.
Götür Açar'ı. Komandir gelir. Karanat! Yoldaş komandir, malumat vereceğim ki iki tank tamir edilip 83. ve 113. Sağ olun. Devam edin. Bəs bu? Hələ kəlləşirik, yoldaş komandir. Yanacağı çətin ötürür. Ümumiyyətlə... Düzəldəcək, yoldaş komandir. Ümumiyyətlə. Heç nə olmaz bu niyyətlə. Əyləşin. Das Untergeneral Brigadin komandir. Verdammtes Pack. Ne dedi? Ona dedim ki siz brigada komandirisiniz. Əsrlər rəhbərliklə danışanda dillər açılır. Bəs bu? Söyür, söyür. Bağışlayın. İşdən necə? Susur. Dözümlüdür. Harvitsi tanıyır? Bəli. Yeganə dediyi budur. Qürrələnir. Tələb edir ki onda komandir von Harvits deyək. Kaput, von Harvitz. Halt die Fresse, rotes Gesindel. Wenn ich jetzt ein paar handfeste Männer hätte, würde ich die Schweine schon fertig machen. Öz istiva la. Ezlaf köpoy oğlu. Bence hiç ne demeyecek. Beni ötürün mayor. Oldu. Yaman dediniz, yoldaş komandir. Ecdadını yadına saldım. Demek böyle. Bir saatdan sonra kəşfiyyat qrupunun yanıma. Oldu. Başçı da olsun, cəld uşaqlardan biri. Komersayev. Samuleykin. Starşına Samuleykin. Oldu. İşinizdə olun. Aldığımız məlumata görə, onlar minimum 5 gün heç bir hərəkət haqqında qəti qərara gəlməyəcəklər. Şübhə edirsən? Bilirsən, Harvis adı adam deyil. Sən onu mənlə az tanımırsan. O gözlənilməz, sərbəst hərəkət eləməyi bacarır. Bəli, sərbəst. Hə də, sənin kimi? Bundan başqa, o risk adamıdır. Almanlara da indiki vəziyyətdə yalnız riski getmək qalır. Əyləş, komissar. Elə indicə yaxşı xəbər almışam. Birinci Ukrayna ordusu Oderə çatıb. Bəzi yerlərdə çay keçib də. Oderə? Hə? Bu ki artıq Almanyadır. Hə? Elə onu dedə. Biz də yapışmışıq Harvitzdə. Hə, belədir. Onda davam eləyin. Bir fikir də var. Hı? Aha. Qorxuram siyasi rəhbər. Təvəzzökar olmadığıma görə məni danlasın. Hə, danlayacağım. Yaxşı, Stalingrad, Kurs yaxınlığında Harvisi əzmədik. Demək istəyirsən sən? Hilə də gəldik. Yəni, demək istəyirəm mən. Hə, demək istəyirsən ki, Harvis də indi bilir ki, sən buradasın. Hə? Əlbəttə. Köhnə məhəbbət pasatmır. Nifrət də. Necə olur olsun, o çalışacaq, qisəs alsın. Yoldaş general, starşına Samuleykin. Hə, döyüşə hazırsan? Piyaniyər kimi. Uşaqlar hanı? Yuxarıdadırlar, papiros çəkirlər. Deməli belə. Diqqətlə qulaq as, Saşa. Necə olursa olsun, almanların hücum vaxtını dəqiq öyrən. Başa düşdün? Bütün ümidlər sənədir. Mayor Arximenko? Mən. Çəkin, çəkin. Salam, yoldaş general. Yoldaş mayor, siz ki məzuniyyətdəsiniz. Qayıtdım, yoldaş general. Bugün səhər. Gəldim sizə deyim, amma yox idiniz. İcazə verin, batalyonu qəbul edeyim.
Kabul edeyim. Hiç olmasa... mezar olaydı. Hiç olmasa... nese bir şey. Bir hatıra, bir nişane. Hiç ne? Hiç kim? Ne ev, ne anam, ne arvat, ne de uşak. Mezuniyetini inirəm. Sağ kalsam... ora bir de qayıtmaram. Hara gönderirler? Ukrayna'ya. Ne vaxt gedəcəyik? Senin için çetin olacak. Eybi yok. Oranın kışı sert olur. Eybi yok, öyrəşirəm. Orada başka dilde danışırlar. Eybi yok, öyrənirəm. Qovma qrabə de olmayacak. Mən dözərəm. Mən komandirəm. Bir yerden başka yere köçməli olacağım. Olsun. Sən çox vaxt tək qalacaqsan. Olsun. Məni öldürə bilərlər. Olsun. Bağışla, səfəylik elədim. Heç yeri deyildi. Sən bilirsən ki, mən zarafatsız qala bilmirəm. Xasiyyətim belədir. Xahiş edirəm, bağışla. Söz verirəm ki, belə zarafat eləməyəcəyəm. Vasiliyev. Mən. Samuleykin gəlsə, uyat. Oldu. Bu ne sesdi? Təlim çağrışıdır. Səhər nə tez açılır? Hələ saat 4 yoxdur. Elədir. Bəs çörək yeməyəcəksən? Heç olmasa bir stəkan süd iç. Birazdan qayıdıram. Ay mənim ceyran balam, indi gəzməyə gedəcək, birazdan atan da gələcək, qurban olaram balama, gəlin. Bağışlayın, kapitan Aslanov xahiş elədi ki, siz şeylərinizi yığasız. Bütün komandirlərin ailələri buradan təziri köçürülürlər. Atamıza deyin ki, onun bu zarafatını o saat başa düşdük. Mən sizə başıcasını deməmişəm. Müharibə başlayıb. Müharibə! Kapitan Aslanov artıq şəhərdə yoxdur.
Vasiliev! Vasiliev! Mənəm, Mevlüçuk. Vasiliev növbəni dəyişib. Kəşfiyyat qrupu qayıtmayıb? Qayıtmayıb. Vasiliev mənə demişdi ki, sizi oyadım, amma siz özünüz qalxdınız, yoldaş komandir. Samuliyikin isə indiyə dək yoxdur. Mən onu əvəz edeyim. Səni başa düşdün, Mevlüçuk? Oçu, harno. Gedə bilərsən. Dayan, gələn kimdir? Zvenigorod. Gözətçi. Salam, yoldaş komandir. Samuleykin, Samuleykin. Harada batıb qaldın, Saşa? İndisə, Kolya, var gücünlə. İrəli. Yəni, getdik. Hə, getdik. Amma başa düşmədim, yoldaş general. Burada əla nə vardı ki? Əlbəttə, əgər sirr deyilsə. Mənim nə sirrim ola bilər, Kolya? Hava gözəldir, əlası budur. Həm də nahaq gəzmədik. Elədir ki, var. Düz buyurursunuz. Mevlüçuk, Kolyan yanıma. Mevlüçuk! Mevlüçuk! Mənəm, Mevlüçuk. Bəs Kolyanı? Bilmirəm, yoldaş komandir. Kolya harası gedib? Mevlüçuk! Mənəm, Mevlüçuk. Mevlüçuk sənsən? Elədir ki, var. Yaxşı, əgər belədirsə? Bu kimdir? Mikola! Sizin əmrinizlə gəlmişəm. Təcili xəmsər Stundelitab, qərərgaha göndər. Başa düşdüm. Məktub, şəxsən əlaqə komandirinə. Cavabı gözlə. Bülbül yayı gözləyən kimi. Qeyri kafi. Günahkaram, yoldaş komandir. İcazə verin, gedim. Qaşmağa icazə verirəm, Kolya. Oldu. Belə planı ancaq aslanı fikirləşə bilər. Axı, Harvis də fikirləşir. Düzdür, o da fikirləşir. Orası elədir. Necədir? Xoşunuza gəlir? Yaxşı danışdan. Hər halda inandırıcı idi. Kəşfiyyatı gözləmək lazımdır. Samuleykin isə gecikir. Samuleykin gələcək. Yəqin haradasa dincini alır, axşama gələr. Rəhbərliyi ilə məsləhətləşmisən? Mən hələ ki, sənin fikrini bilmək istəyirəm. Şəxsi. Düzünü? Düzünü. Xoşuma gəlir. Mən uşaqlıqdan sirki xoşlayıram. Bəs əgər sən səhv edirsənsə? Biz. Biz? Onda hücuma keçərik. Döyüş sürsatı gəlib çatıb? Çatıb. Hücumun müddəti? Göz qırpımında. Birinci dəvə deyil ki, onda risk olmayacaq. O olmasın, bu olsun. Nə? Nə? O olmasın, bu olsun. Aperettadır. Hacı Bey öndür. Bilirəm, bilirəm. Sən bilə bilməzsən. Sən sirki xoşlayırsan. Necə yəni bilmirəm? Arşın mamalan? Malalan. Deyirəm də, mamalan. Yolda general, paket. Verin. Ordu komandanından. Bəs şifahi? Şifahi etsin, söyləmədi. Sağ olun, kapitan, gedə bilərsiniz. Oldu.
Buyurun. Yakin ona yazmışsın ki bu bizim ümumi teklifimizdi. Elbette. Meğer ele değil, ikiniz de mene dediniz ki koşunuza gelir. Uşaklığı da seni az kötekleyebilir. Beni hiç kim köteklemeyeyim. Görünür. Sovyet İttifakı kahramanı Zhukov'un komandanlığı ile 1. Belarus cephesinin koşunları uzun süren ağır dövüşlerden sonra Poznan şehrinin gireceğinde Hitler koşunlarının möhkem eşalonlaştırılmış müdafiyesini yararak düşmenin 62 minlik garnizonunu mühasireye alıp ve onu lağvelemeye başlayıblar. İcazı olar yoldaş general. Selamun aleyküm. Bütün əsəblərimizi körladın ki. Dayanmalı olduq yoldaş komandir. Əyləş, danış görək. Birinci gecə heç nə. Ov mənasında. Bir sözlə bir qədər gözlədik. Aydındır. Olar? Çək. Deməli belə. Onlar üçün istirahat evidir. Dincəlirlər. Özü də 26-sından əvvəl heç yerə tərpənməyəcəklər. Yəni 4 gündən sonra. Doğrudur. Bizdəki məlumat belədir. Elə deyil, yoldaş podpolkovnik. Boş şeydir. Aydın danış. Axırıncı dəfə. Siz mənim duyumuma bələdsiz. Az qalmışdı bizi yaxalasınlar. Boynum keyləşmişdi. Bu da mühüm əlamətdir. Dedim, işimiz bitdi. Yox, belə asan təslim olmarıq. Olsa da onun 20-sini özümüzlə götürərik. Olarsa tutmurlar. Güdürlər, amma tutmurlar. Özü də elə güdürlər ki, güya bizi görmürlər. Uşaqlar da başladı söz atmağa. Ki, güya böyüklərin başı xarabdır. Mən də onlara qorxmayın uşaqlar, qalxın ayağa, onsuz da bizi görməyəcəklər. Nəyə görə? Ona görə ki, biz qayıdıb ayın 26-sı barədə sizə yalan deyək. Azı 3 dəfə 26-sını yada saldılar. Yarı zarafatla, yarı söz arası, mən də... Belə zarafatları qəbul eləmirəm, yoldaş general. Sonra? Sonrası da oldu. Mən işarə verdim ki, qayıdırıq. Uşaqlara mağara düzəldib, o biri tərəfdən geriyə qayıtdım. Fikirləşdim ki, birdən nəsə görərəm. Gördün? Eşitdim, yoldaş polkovnik. Benzin daşıyanları sabah gözləyirlər. Onlar bizi də dör gözlə izləyirlər. Özüm görmüşəm, onlarda hər 50 metrdə ağacda izləyənlər oturublar. Onları günəş ələ verdi. Şüşələr elə parıldıydı ki, şüşələr ağacda bitmir, Saşa, elə deyil. Niyə ki? Bitir. Amma Afrikada. Sabah 23-dür. Deməli, 24-dündə. Görə, mən də sabah artistləri dəvət eləmişəm. İndi dəyişim. Niyə? Əksinə yaxşıdır. Saşa, sən orada zabit görmədin. Hansı rütbədə? Yüksək rütbədə. Unter zabitdən yüksəyi yoxdur. Onda da gəlsin. Ştagil, tank korpusundan. Qalx. Es mis lankinen durch ein offenes geständnis ihr geschickt zu mildern. Morgen werden sie in der Etappe abkommandiert. Wir haben Unteroffizier Stage gefangen genommen, der während der Verhörs aussagte, dass die wirkliche Frist der Angfrist der Truppenverbands von General Harwitz übermorgen am 24. ist. Verfluchte Scheiße. Solche die Stange bringen die arische Asse in Verruf. Stage kimler ağrı irginin rüsva eliller. Ay seni tetere. Her şeyi özün açıp döktün. Boş boğaz. Tercüm edeyim. Ne de istiyorsan leytenant. Diqqətlə qulaq as, Alyosha. Min alayacaqsan. Bax, bu sahədir, cinahlarda. Soldan 5 rəqəmindən 26-ya dək, sağdan 82 rəqəmindən 103-ə dək. Aydındır. Bu zolaq bizimdir. Hamısı? 0-dan 42-yə dək. Hər şey aydındır, kapitan. Elədir ki, var. Müddəti? Cinahları bu gecə min alayırsan. Arxanı sabah gecə. Aydındır. Hələ ki aydındır. İndi isə aydın olmayacaq. Cinahları minalamırsan.
arkanı ise minalayırsan. Aydındır. Ama kulak as, bu işi öyle görmelisin ki, hiç kim, hiç kim şüphelenmesin ki cinahlarda mina var. Tapşırık aydındır. Elədir ki var yoldaş general. Beləliklə, yoldaş komandirlər, düşmənin birisi gün hücuma keçəcəyi barədə tam əsaslarımız var. 24 yanvar. Detallara keçməzdən əvvəl mən sizə gələcək hücumun və döyüşün mənasını iki kəlmə ilə başa salmağa çalışacağam. Müxbirlər bizi sizinlə cinahdan hücum ustaları adlandırıblar. General Harvizer bilir ki, cinah hücumu yaxşı solistlərlə orkestrin ifasında nə deməkdir? Şəxsən əmin olmaq imkanı da olub. Bizim istehkamçılar bu gecə düşməni inandırmağa çalışacaqlar ki, bu dəfə üz-üzə görüşməyə hazırlaşırıq. Mərkəzin hərbi qaydası üzrə. Amma biz belə qərara gəldik ki, özümüzə xəyanət etməyək. Bizim sevimli manevrlərimizdən hələ təngə gəlməmişik. Xahiş edirəm, xəritələri çıxarın. Tapşırıq çox sadədir. Briqadanın əsas tank və topçu qüvvələri əlavə edilmiş hissələrlə birgə yalançı mina sahələri ilə düşməni sağ və sol cinahlardan dolanıb keçirlər. Necə deyərlər, barmaq üstə Mayor Arximenko'nun ifadələri işlədə-işlədə maksimum dərəcədə maskalanmaq, hərəkətin üsul və qaydalarından başlamış, meşədəki tonqalların sayına dək. O dəyişilməz qalmalıdır. Briqadanın az, necə deyərlər, yayındıran qüvvələri burada qalmalıdır. Bizim cinah zərbələrimizdən sonra birdən geri çəkilir və düşməni buraya gətirirlər. Minalanmış çölə. Kimin suvalı varsa verə bilər. Sonra isə əsas məsələyə keçərik. İcazə verin, yoldaş komandir. Eşidirəm. Sual belədir. Harvitz'i götürək, yoxsa yenə bir imkan verir ona, ha? Nə baxırsan, axsaq atın, kör mal bəndə olar da. Sən, sağ ol, Petroviç. Lap təptəzədir. Paşa razı qalacaq. Bunun harası təptəzədir? Düzünü desək, yoldaş komandir, onu dəyişmək lazımdır. Yenisi ilə. Yamaq yamaqdır. Heç komandir maşınına oxşamır. Demək olar ki, bütün müharibəni onda keçmişəm. Qələbə qabağı deyirsən, dəyişim. Yaxşı deyil, Petroviç. Axıracan döyüşəcəyim onda. Təhvil al. Görürsən, sənə təzə tuşlayıcı göndəriblər. Zəfqanın yerinə. Görürsən, əladır. Yoldaş general, Serjant Patsakov sizin sərəncamınıza gəlib. Laf vaxtında gəlmişsən, Savelyevin rotasındansan. Elədir ki, var yoldaş general. Eşidmişəm. Birgə döyüşəcəyik, yoldaş serjant. Olar? Əlbəttə olar, yoldaş general. Özün düzəltmişsən? Özüm.
Eladır. Oğlun için ha? Evli değilim yoldaş general. Kardeşim için. Aramızda 20 yıl fark var. Benim 23. Vanya'nın siyadı 4 yaş olacak. Aileniz büyüktü. Bacılarım da var. 4'ü. Benimle Vanya'nın arasında. Adın nedir? Ben de İvan'ım yoldaş general. Maraqlı əhvalatdı. Mən döyüşdə olmamış. Evimizə ölüm kağızı gəlib. Səhv salıblar. Bu vaxt körp olub. Adını İvan qoyublar. Güya mənim xatirəmə. Hə, maraqlıdır. Stal tut fyurer tişe kakta İskamandaval kroqdom После близкого контакта с крепким русским сапогом. Врут, что жира стало мало в Патерляндии у нас. Вот где есть жиров и сало, стратегический запас. Верным другом мы не турим, скоро вновь пойдем вперед. Вот секретное оружие, что Германию спасет. Bakın, Pravda gazete. Burada hakkınızda yazılı. Şekliniz de var. Galip gelmeyi bacarırım. Məqaləni oxumuşam. Elbette bundan da yaxşı olabilirdi. Bir de ki evden mektup. Vəssalam. İşe bak. Ne olur yoldaş komandir? Kardeşim. Hazin. Kardeşim, korkurdum ki seni görebilmeyeyim. Yaxşı, ne olub sana? Ha? Heç nə, her şey qaydasındadır. Bilirsən, Əzi, demək olar her gün evi yazıram. Anama da, sizinkilere de... ...axmaq oldum ki evlenmedim. Sən elə deyirdin, evlen, evlen, mən qulaq asmadım. İndi peşmanım. Heç olmasa iz qoyardım. Yaxşı, bəsdir görün. Yox, Əzi. Mən bunu deməliyim. Mən... Çox pis əskərəm. Amma sən məni düz başa düş. Mən düşməndən zatdan qorxan deyiləm. Bəlkə səndən də çox nifrət eləyirəm onlara. Amma bacarmıram. Başa düşürəm. İndi elə vaxtı ki, hər kəs əskər olmalıdır. Mən də oldum. Kişiyəm axı. Amma fərsiz əskərəm. Bacarmıram. Həci. Mənim qardaşım pis əskər ola bilməz, ha? Düz deyirsən. Ulduzuna baxmaq olar. Aslanov! Vagonlara! Tez olun, tez vagonlara! Özünü qoru. Tez olun, tez! Sen de. Sen de Hazi. Buranın göyü hoşuma gelmiş. Bilirsen onda hayat yoktu. Bak bizim Kırım'da, kışta da, yayda da ulduzlar berk vurur. Bazıları laf yumruğu boyda olur, adamın gözlerini kamaştırır.
Niye yatmırsan? Kocalıktan da. Yakanı bağla. He. Soğuk değil. Seni dünen tebrik ediyordum ama bağışlamaya işlem yok idi. Ne danışırsın? Peki. Verdiş edemişim. Bak burada bana ez olan adamlar kayıt olunup. Görürsen. Bak 22 fevral. Aslanım. Sağ ol Petrovic. Yaşı neçe oldu? 35? He. 35. Acab sakitliydi. Kulansa bu özünü gözle. Sen adetin de kaç kime her yere boylanırsan. Korkma, eşin olmaz. Yaxşı komandir. Tanrı köməyin olsun. Yed, yat. Gecən xeyrə qalsın. Kimsen? Dayan! Hara kaçırsan? Meclisire mahnı akıra kimi okuyasan? Aziz'e alın! Aziz'e alın! Bu yolda ötene yakşı Geyme yeket tanı Orada ağaclar çiçəkləyir. Hə. Biz artıq yazdı. Burada isə qışdır. Qar, çoğun. Fikir eləmə. Qışın ömrü az olar. İndi neynirsən? Məktub yazıram. Sənə, uşaqlara. Axşamlar məktublarını oxuyuruq. Onların dövrəsinə yığışırıq. Sanki çırağdır. Bir də cəbhədən xəbərlərə baxırıq. Ekranda səni axtarırıq. Gülməlisiniz. O qədər adam döyüşür, sizsə yeganə bir nəfəri axtarırsınız. Sizi başa düşürəm. Yəqin hamı belə eləyir. Elədi. Hamı əzizlərini axtarır. Fikirlisən, Həzi. Sabah döyüşüm var. Hə, sabah. Ağır döyüşdü. Başıma bir iş gəlsə, bilin.
Ben sizi hayatımdan artık sevmişim. Axır ki keçdin əlimizə Fon Harvitz. Hamı döyüşə. İrəli, vətən uğrunda. Sovet İttifakı qəhrəmanı General-Mayor Həz Aslanovun komandanlığı ilə 35-ci Qvardiyası Tank Brigadası bu döyüşü uddu. Amma generalın özü ölümcül yaralandı. Böyük qələbəyə cəmi 3 ay yarım qalırdı.